Özbəkistanda işgüzar səfərdə olan Milli məclisin sədri Sahibə Qəfərova bu ölkənin prezidenti Şafqat Mirziyoyevlə görüşüb. Səmimi qəbula görə dərin minnətdarlığını bildirən Sahibə Qəfərova Azərbaycan prezidenti İlham Əliyevin salamlarını və xoş arzularını Özbəkistanın dövlət başçısına çatdırıb. Görüşdə ölkələrimiz arasında münasibətlərin hazırki yüksək səviyyəsi qeyd olunaraq əlaqələrimizin inkişafında hər iki ölkənin prezidentlərinin xüsusi rolu vurğulanıb. Azərbaycan prezidenti İlham Əliyevin cari ilin iyununda Özbəkistana tarixi səfərinin səmərəli nəticələri qeyd olunub. Bu səfər münasibətlərin daha da inkişafında yeni bir mərhələyə təşkil etdiyi də qeyd olunub. Qeyd olunub ki, yüksək səviyyəli qarşılıqlı səfərlər və sıx təmaslar iki dost və qardaş ölkə arasında münasibətlərin daha da möhkəmləndirilməsi üçün geniş imkanlar yaradır. Prezident İlham Əliyevin salamlarına görə minnətdarlığını bildirən Özbəkistan Respublikasının prezidenti Şafqat Mirziyoyev onun da salamlarını və xoş arzularını Azərbaycan prezidentinə çatdırmağı xahiş eləyib.